Məşhurlar hiperbarik oksigen terapiyasından istifadə edir və bu yeni nəsil müalicəni hər kəsə tövsiyə edir. Mütəxəssislər bu terapiyanın stres əleyhinə və iltihabla bağlı problemlərdə təsirli olduğunu deyilir. Bəzi ekspertlər hətta hiperbarik oksigen terapiyası ilə ciddi infeksiyaların, damarlarında hava qabarcıqlarının və diabetin də müalicəsində effektiv olduğunu bildirir. Buna əlavə bu terapiyanın sualtı dağılışıq zamanı risk faktoru yaradan dekompresiya xəstəliyinə də kömək etdiyi deyilir. Hiperbarik oksigen terapiyası təzyiqli bir mühitdə təmiz oksigenlə nəfəs almanı təmin edir. Oksigen kolbasında insan dəniz səviyyəsindən daha yüksək təzyiqlə qarşılaşarkən təxminən 100% oksigen alır deyə mütəxəssislər açıqlayır. Kansas Sağlamlıq Sistemi Universitetinin hiperbarik tibb xidmətlərinin direktoru Steven Orr deyir ki, təzyiq altında olduqda oksigen xüsusi göstərişləri və yan təsirləri olan bir dərman kimi davranır, dedi. Ona görə hər xəstəyə bu müalicəni tətbiq etmək olmaz. Yaxşı olar ki, insanlar məşhurların tərifinə yox, həkimlərin müalicəsinə güvənsin, deyə mütəxəssis bildirir.